Əhlüsünnə alimlərindən olan Əhməd ibn Yusif Əl-Qəramani özünü Əxbərud Duvel və Əsərul Ufəl fit Tarix kitabında deyir. Əbülqasım Muhammed Əl-Hüccə Əl-Xələf Əs-Salih barədə Allah ondan razı olsun. Atası vəfat etdiyi vaxt onun 5 yaşı var idi. Yəni 255-ci ildə anadan olub Hicri. Allah ona bu yaşda hikmət əta etmişdir. Hicrətin 255-ci ildə anadan olub və Allah ona bu yaşda hikmət əta etmişdir. Yəni nə? Xəlifəlik. Xəlifəlik. Necə ki Yəhyaya uşaq ikən hikmət edilmişdir. O orta boylu, gözəl üzlü, gözəl saçlı, nazik və bir qədər çıxıntılı burunlu olan açıq alınlı idi. Bu barədə də qeyd olunub. Əlbəttə bu kitabın başqa nüsxələrində də Həzrəti Höccət adı ilə qeyd olunur. Nüsxəsində Xələfi Salih deyə qeyd olunur. İmam Zaman Ağa Cəlallah Fərəcəh Şərifin adı. Hər nəysə, ümumilikdə belə bir mətn də var ki, ona atasının ölümündən sonra artıq xəlifəlik məqamı ona keçdi. Yəni imamlıq ona keçdi.